Səri köyü yarı könlüm quşu ki dolandı getdi. Neçə dövrə vurdu, sonra ürəyi bulandı getdi. Dedilər ki, pis günün çox az olur həyatda ömrü. Nə qədər çəkər mənimki, nə qədər uzandı getdi. Can alan mələk gəlibdür dəfələrcə canım alsın. Məni hər dəfə bu halda görübən utandı getdi. Quru bir adım bəs idi kiməsə ucalmaq üçün. Çoxu gəldi kölgəsində elə daldalandı getdi. Bu həyatı vermə fota, elə yerdi ki bu dünya. Kimi gəldi ad qazandı, kimi qurdalandı getdi. Elə halə qoydu könlüm evini xəyalın ey gül, baxıb ol xərabə mülkə, sonra loğalandı getdi. Məni bəxti qara heç vaxt yetə bilməyib visalə, əli çatmıyordur, ağzı bir ömür sulandı getdi. Elə bil ki, qəsti vardı fələgim mənimlə, camım sürüşüb düşüb əlimdən yerə parçalandı getdi. Gözümü dikib diyanma yola eşqi kərvanı üçün. Daha gözləmə gecikdün, o qatar haçandı getdi. Bir evin içində vardı iki doğma qardaş, amma biri haqqa qurban oldu, biri haqqı dandı getdi. Tutaram dedim nigarın görən anda dağ mənindən. Elə göydə qaldı əllər, osa çırmalandı getdi. Nə cəmalı yarı gördüm, nə vüsalı yara getdim. Sona yetdi, ömr bitdi, günə gün calandı getdi. Biri vardı xırdalanda, özünə axun deyirdi. Yola vermədi cəmaat, o da xırdalandı getdi.